Zəngəzur dəhlizinin açılması ilə bağlı yaranan problem Ermənistandan asılı deyil. Bu birbaşa olaraq İrandan qaynaqlanır. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan bunu Azərbaycana səfərinin dönüşündə təyyarədə jurnalistlərə açıqlamasında bildirib. Ərdoğan Paşinyanın Türkiyə səfərini və Azərbaycanın ərazi bütövlüyünü tanımasını yüksək qiymətləndirib. Zəngəzur dəhlizinin açılmaması Ermənistandan qaynaqlanmır. Bu problemin yaranmasında birbaşa günahkar İrandır. Bunu Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan Azərbaycana səfərinin dönüşündə təyyarədə jurnalistlərə müsahibəsində bildirib. O qeyd edib ki, İranın bu addımı həm Azərbaycanı, həm də Türkiyəni məyus edir. Əslində məsələ İranı da məyus etməlidir. Bu ərazidə tutulan rüsumlar təəssüf ki, çox yüksəkdir. Ümid edirəm ki, tezliklə bu problemin öhdəsindən gələcəyik. Əgər İranda dəhlizə müsbət yanaşsalar, bugün Türkiyə, Azərbaycan, İran həm avtomobil yolu ilə, həm də dəmir yolu ilə bir-birinə inteqrasiya oluna bilər. Bəlkə də Pekin-London xətti də açılar deyə Türkiyə lideri bildirib. O həmçinin Ermənistanda ciddi tənqidlərə rəğmən Rəcəb Tayyib Ərdoğanın inaqurasiya mərasimində iştirak edən Nikol Paşinyanın bu addımını yüksək qiymətləndirib. O, bu addımın iki ölkə arasında əlaqələrin qurulması yolunda böyük rol oynayacağını deyib. Başnazirin Azərbaycanın ərazi bütövlüyünü tanıması və erməni cəmiyyətinin təzyiqlərinə baxmayaraq geri addım atmaması təqdirə layiq qaldı deyə Türkiyə lideri bildirib.